Sizin adınıza hamı pisa çekir. Ve ayıbınıza gelmir utanmırsınız. Yoldaş Aliyev. Ha şey utanmırsın. Ne yoldaş Aliyev? Ben size işitme istemiyorum. İnsafınız yok, namusunuz yok, gayretiniz yok. Fizuli nice hakim görmemişsiniz, Cebrail nice hakim görmemişsiniz. Utanmırsınız, ayıbınıza gelmiyor. Cebrail nice hakim. Ha ayıbına gelmişsen, utanmırsan. Ne meseledir bir daha yüzüstü. Ha ne mesele? Ne lazım hamsa onu? Ha ne mesele bunlar senin yüzün görmürler. Niye bu kişinin adını hamı çekir, senin yüzün görmürler. Seni buraya ne tayin eylemişim ben? Ayıp olsun sana. Utanmazlar. 1994-cü ildə qaçqınların vəziyyəti ilə maraqlanmaq üçün İmişliyə gedən Ulu Öndər Heydər Əliyevin qarşılaşdığı bu vəziyyət yerli məmurların düşdüyü bataqlığın nə qədər dərin olduğunu göstərirdi. Mən həyatım boyu həmişə vəzifəsindən sui-istifadə edən, başqasının malını bənimsəyən, cinayət yolu ilə özünə sərvət toplayan adamlara nifrət etmişəm. Həmişə onlarla mübarizə aparmışam. Həmişə mənəvi saflığımı qorumuşam və mənəvi saflıq uğrunda mübarizə aparmışam. Qaçqın malına, köçkün malına, humanitar yardıma əl uzadan adamın əli kəsilməlidir. Hər bir icra başçısı vəzifəyə təyin olunanda ona mənim əsas sözlərim odur ki, get vətəndaşlara xidmət elə. Get vətəndaşlarla bir yerdə ol, təmiz işlə, rüşvət alma, vətəndaşları incitmə, köməklik göstər. Eyni zamanda sahibkarlara köməklik göstər. Onların malını onların əlindən alma, onların fəaliyyətindən özünə pay istəmə. Hər birinə bu sözləri deyirəm. Bu məsələ ilə bağlı bizim mövqeyimiz bir mənalıdır. Korrupsiya və korrupsiyonerlərə qarşı amansız mübarizə aparılacaq. Və bir də demək istəyirəm ki, məsuliyyətdən heç kim boyun qaçırmayacaq. Heç kim qanundan üstün deyil. Və əgər kimsə fikirləşir ki, onun yaxınları, tanışları, qohumları, yüksək vəzifəli dostları onlara kömək edəcəklər, səhv edir.